Realdasız. Aşbabanın Azərbaycan haqqında qəbul etdiyi qətnaməyə ən yaxşı cavab budur. Xankəndidə dalğalanan müzəffər Azərbaycan bayrağı. Aşbaya görə də, Qərb'in bütün qərəzli strukturlarının məntiqinə, istəyinə görə də bu bayraq burada durmamalı idi. Əsas məqsəd bu idi. Biz burada olmamalı idik. Mənim bir Azərbaycan jurnalistinin ayağı bu yerlərə, bizə məxsus olan torpağa, öz vətənimizə dəyməməli idi. Bizdən bax bunu tələb eləyicidlər. Bütün bu avro şənliyin səbəbi budur. Azərbaycan dövləti, onun iradəli lideri İlham Əliyev bu alçaldıcı şərtləri, təslimçilik tələblərini rədd elədi. Biz qalib gəlməməli idik. Biz torpaq azadlığından danışanda onlar insan azadlığı kimi mütəhərrik və daha çox demaqoqiya hesablana mövzularla baş qatmalı idilər. Biz 20 faiz torpaq, 1 milyon qaçğın ritorikasında ilişib qalmalı idik. Azərbaycan həmişə əbədi olaraq Onun əlinə biçilmiş məğlubiyyət mühitinin içində yaşamalı idi. Hansısa Fransadan, Almaniyadan və s.dən daim yardım diləməli. Onların əlinə, dilinə baxmalı idiq. Bu idi onların əsas məqsədi. Nə insan hüquqları, nə etnik təmizləmə. Əgər ermənilər özünü çirk, kir hesab eliyərək köləllük gedişlərini də bu ərazilərdən təmizləmə, təmizləmə sayılarsa, bu bizim problem deyil. Çünki Xankənddə erməni evləri talanmayıb, dağıdılmayıb. Burada yaşamağı seçmiş ermənlər tam təhlükəsiz şəraitlə təmin ediliblər. Qedənlərin babalıdı elə onları qızışdıran Qərbin, Fransanın, indi həm də Almaniyanın boynu olsun qoy. Əgər təmizləmə varsa, deməli bunu edən elə Qərbindir. Aşbanın qətnaməsi məhz Azərbaycanın haqqını, qələbəsini, ədalətini qəbul etməməylə bağlıdır. O qətnamə bax bu bayrağa qarşıdır. Dövlət suverenliyimizin bərpa olunmasına qarşıdır. Aşba Qərbin növbəti aləti kimi öz hiqqətini, öz nifrətini, ədalətli qələbəyə olan ənənəvi kinini bu qətnamə ilə ortaya qoydu. Bu qətnamə səlib görüşünün avangardında gedən Fransanın Azərbaycan qarşı qətnaməsi, Borelin Azərbaycana qarşı çıxışının davamıdır. Bu hesablanmış, planlaşdırılmış, belahaq diversiya olmaqla mütəşəkkil bir dəstənin təxribatıdır. Azərbaycanla Ermənistan arasında sülh prosesində guya obyektiv rol oynadığını imitasiyadan Avropa İttifaqının nüfuzu bu sənədlə sarsıdıcı zərbə aldı. Aşpa, Avropa, Fransa, Almaniya hər şey deyirlər ki, tərəflər sülh gündəliyindən uzaqlaşsınlar. Çünki bu sülh gündəliyinin məllifi Müstəqil Azərbaycan dövlətidir. Fransa xoruzunun quyruğu görünür. Son rüşvayçılıqlar kontekstində Paris öz yerini Angela Merkelin Əsnək vücudundan qalma Almaniyaya təhqir verməkdədi. Almaniyalı deputat Frank Schwabenin Aşpada anti-Azərbaycan itki ağzında bir fransız öfüşüdü ki var. Tarix boyu bir-birinin ayağına baxaraq mırıldaşan və bu minvallə hərəkət edən Fransa-Almaniya cütlüyü məhz bir müsəlman ölkəsinə qarşı barikad addılar. Əsla təəccüblənmərəm əgər bu günlərdə Bakıda ifşa olunmuş Fransanın casus şəbəkəsinin formalaşdırılmasında Almaniyanın iştirakı aşkarlansa. HŞPA-nın qətnaməsi Avropa İttifaqının Qarabağə silahlı missiya göndərmək istəyi, Ermənistana göndərilən missiyanın Azərbaycan da yerləşdirilməsi, Laçın dəhlizinə, indi Laçın yoluna missiya göndərmə və sair tək cəhdlərin alınmamasının qısasıdır aydındı ki Azərbaycanla qarşı yürüdülən səlib yürüşündən bir nəticə hasil olmadığını görən Aşva insan hüquqları demoqoqiyasından istifadə elədi. Təzyiq etmək istədi, amma Azərbaycan onları qabaqladı. Axmaq vəziyyətə saldı, beləh vəziyyətə saldı. Son iclasa ümumiyyətlə qatılmadı. Zalı başı uza şəklində tərk elədi və bununla da İslamofob anti Azərbaycan qurumu ilə münasibətləri kəsdilər. Qərbi dəlilidir ki, Azərbaycan xalqı bütün bu təzyiqləri dəf edən prezident İlham Əliyev tam dəstəy verir. Onların Azərbaycana sadəcə dişi batmır. Çünki bu dişin dəmir yumruğa dəyib yerə tökülmə təhlükəsi reallıqdı. Bir daha Aşbayın qəbul etdiyi sənədə qayıdıram. Aşbaya biz ona görə üz olmuşduq ki, Qarabağ probleminin həll olunmasına bu qurumun kömək edəcəyini bel bağlayırdıq. Amma gördük və bir daha əmin olduq ki, əksinə, həll prosesinə mane olur və bizim olanı əlimizdən almaq istəyir bu qurum. Qarabağ məsələsini özümüz həll elədik. Daha bizim hər hansı aşbaya, filana, filan-filan şüdəyə ehtiyacımız yoxdur. Bizim bax bu bayrağa ehtiyacımız var idi. Dövlət suverenliyimizin, ərazi bütövlüyümüzün üstündə nida işarəsi tək dayanan bu bayrağa. Onu da əldə elədik. Bu bayrağı tanımayanı biz dünəndən tanımırıq.